Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Məmmədov Murad Mahiroğlu. Hazırda Gəncə şəhər 26 nömrəli məktəb lisey kompleksində müəllim işləyirəm. Anam Məmmədova Mahirə Tahir qızı 1968-ci ildə anadan olub. Uzun müddətdir ki, qara ciyər siroz xəstəliyindən əziyyət çəkir. Müalicə etdirmək imkanımız olmadığından yaxşı müalicə etdirə bilməmişdik. Və vəziyyət daha da ciddiləşdi. 18 aprel tarixində artıq ciyər fəaliyyət göstərmədiyindən daxili qanamaları oldu. Artıq qan qusurdu, yəni elə bir vəziyyət alınmışdı. Elə ağır halda Gəncə Beynəlxalq Xəstəxanasına yerləşdirdik. Bildiyimiz kimi, dövlət xəstəxanalarında belə ağır xəstələri qəbul etmirlər. Qəbul etsələr belə, yəni, heç bir yardım göstərə bilmirlər. Məcburi qaydada Gəncə Beynəlxalq Xəstəxanasına yerləşdirdik. Daxildə partlayan damarları elastik bantlarla endoskopik əməliyyat etdilər. Ondan sonra imkanımız olmadığından xəstəxanada saxlaya bilmədik və yenidən ev şəraitində müalicəyə davam etdik. Bildiyimiz kimi, qara ciyər sirrozu xəstəliyinin müalicəsi yoxdur. O vaxtdan deməli, ev şəraitində müalicə etməyə davam elədik. Bir müddət keçdi üstündən və nəhayət 16 may tarixində yenidən vəziyyət ağırlaşdı. Yəni, bir insan qida qəbul eləmədən nə qədər yaşaya bilər, onu həkimlərimiz daha yaxşı bilər. Qida vasitəsi kimi yalnız su verilirdi. Bir də arada çox az miqdarda pirni verilirdi. Bu qidalarla da bildiyimiz kimi çox yaşamaq olmur. 16 may tarixində yenidən daxili qanamaları oldu. Hətta ağızdan qan püskürmə, laxta-laxta qanlar tökülürdü. O vəziyyətdə yenidən Gəncə Beynəlxalq Xəstəxanasına yerləşdirdik. Yenə də daxildə başqa hissədən damarlar partlamışdı. Endoskopik əməliyyatla yenə əməliyyat etdirdik. Həmin damarları bantla bağladılar. Bildiyimiz kimi bu çox davam etməyəcəkdi. Qeyd etdiyim əməliyyatların keçirilməsi bizə 1200 manat civarında başa gəlir. Birinci əməliyyatı özüm elətdirmişdim. İkinci əməliyyat imkanım olmadığından dostların, qohumların, tanışların dəstəyinlə ikinci əməliyyatı elətdirdim. Bildiyimiz kimi, Azərbaycanda ciyər əməliyyatını həyata keçirən Bakıda Dövlət Göymük Xəstəxanasında Mirzəlal Kazım idi. Mən həmin həkimlə görüşdüm, anamın analizlərini göstərdim ona. Baxdı analizlərə və təcili əməliyyat olunmalıdır, dedi. Ümumi söhbət elədi həkimlə, əməliyyatın qiymətini 45-47 min manat arası, dedi. Bildiyimiz kimi, bir müəllim üçün bu əməliyyat xərcinin qarşılanması qeyri-mümkündür. Hətta donor məsələsi var ortada. Donor da mən özüm olacağım. Ciyər artıq funksiyasını itiribdir. Biz bu xəstəni saxlaya bilməyəcəyik. Bunun üçün də bizə hökmən maliyyə dəstəyi lazımdır. Heydər Əliyev fondundan mənə bildirirlər ki, bu məsələ haqqında bütün sənədlər işlənibdir, rəhbərliyə məruz olunubdur, rəhbərliyin təsdiqləməsini gözləyirlər. Amma yenə deyirəm, gecikirik. Ola bilər rəhbərlik bir həftədən sonra təsdiqlənsin, ondan sonra heç nəyə ehtiyac qalmayacaq. Çox xahiş edirəm bu işi mümkün qədər tezləşdirək. Tezləşdirməsək əgər heç nəyə xeyir olmayacaq. Cənab Prezident, hörmətli Mehriban xanım, sizə elektron formada və kağız daşıyıcılarla müraciət etmişəm. Yenidən müraciət edirəm sizə, çox xahiş edirəm. Mənə köməkləyin. Deməli, biz çox gecikirik. Bir də qanama baş versə, biz xəstəni itirəcək.
Anamın bütün analizlərinin cavabı Dövlət Gömrük Xəstəxanasında Mirzəlal Kazımidədir. Çox xahiş edirəm. Mənə kömək edin. Mənə əlinizdən gələn köməkliyi əsirgəməyin. Bu gün sabah bir həftədən sonra, hətta 2 saatdan sonra biz xəstəni itirərik. Çox ciddidir vəziyyət. Çox xahiş edirəm mənə kömək edin.